Bugün sizə 14-cü əsrə aid hamamı, sandıq kitabələri olan, elə adamları kimi özlərinin də cürəti olan Corat kəndindən danışacaq. Nə gözəldir burada hər an, Abşeronun gözü Corat, Abşeronun gözü Corat. Kəndə ayaq basar basmaz kənd cəmaatı, kəndin cahili insanları bizi qarşıladı. Kənd axsaqqalları ilə görüşdük, onlarla necə deyərlər, olub keçənlərdən danışdıq. Əlimdə qeydlərim hansı məkanlara baş çəkəcəkdiysə, onların siyahısı var idi. Kənd təkcə Corat kutabı ilə məşhur deyil ha. Axsaqqal Hacı Rüstəm baba bizə Hacı Əmrullah bəyin hamamından, su quyularından, ovdanlarından da danışdı. Mənə həm də buranın adət-ənənələri və adının tarixi maraqlı idi. Axsaqqal, gəlmişik bu kəndə, Corat kəndinə. Əcəb eləmişsiniz, xoş gəlmişsiniz. Hə, Corat kəndi haqqında nə bilirik? Deyilə, Cürət kəndi də adı. Bəli, Cürət. Hansı milli mənəvi ənənələri qalıb? Çox ənənlər gediblər, azmaz da qalan da var. Məsələn? Məsələn, ay xətəkar, əli yerdən sual verirsən ki, mən bula bəzi yadımdan çıbaxanın yaşlı zaman. Nə deyirəm ki, xətəkar da olduq. Coratın əsas avtobusa minmək, bundan qabağa da hindi də bəzi adətlərini qalıb ki, kişilər dal qapıdan minir, arvatlar qabaq qapıdan minir. Nə üçün? Ona görə ki, xalxın əhl-əyalına kişilərin əl deyməsin. Baba bizə cürət, corat sözünün mənasını da dedi. Dənizçilikdə bunlar çox gözəl cəsarət göstəriblər. Ona görə də bu dənizin ləpəsinə, dalğasına baxmayaraq, coratlı ilə coratlıqla görkəzib, gedib də balıq tutmağa. Yəni istənilən hava şəraitində gedib oradan gəlib bu cürətləri yəni. Qorxu söz bilməyiblər bunlar. Sonradan isə Çar Rusiyası zamanında cürət sözü dilə yatımlı olmadığına görə dijorat, yəni yazıda necə o səsi ilə qeyd olunubsa, elə də səslənib, corat adını alıb. Əsas məşğuliyyətləri balıqçılıq və heyvandarlıq olub. Corat kəndi qədim kəndlərdən biridir. 2300 il yaşı var, deyir axsaqqal. O qədər maraqlı suallarımız var idi ki, ard-arda babanı deyəsən yorduq. Bu xətəkarı ardan gətirdim, mən orada sual verirək, mən çatdıra bilmirəm. Corat kəndinin dilə özünə məxsus bir ləhcəsi də var, ey? Bəli, o gələdəm, gələdəm sözü, gedədəm sözü, gələddim, gedəddim. Gələdəm, bilədəm, çıxamı yerlədəddim. Dar dalanlar, meynə talvarlı kiçik çay daşlarından olan hasarlarla axsaqqal bizi gətirdi düz dəniz kənarına. Babacan, mən bildim indi siz niyə bu qədər belə şux qalmışsınız? Ona görə ki, birincisi bizim Xəzər dənizinin havası, ikincisi məscidimizin əzanı, üçüncüsü yediyimiz kutabımız və bozbaşımız. Özə corat kutabı. Corat kutabı. Baba getdi namazını qılmağa. Bu da təndiri əvəz əliyandır da. Corata gələsən, corat kutabından da danışmayasan, özdə mütəxəssis daydaylarla, məncə nə olardı bu? Günah olardı. Qabahət olar, bəli. O vaxtı ərəblər gəlib, burada karvan yolunub coratın içinə. Gəlib orada, demək, istirahat eləməyə, yol gedirlər də. Bir-iki saat, üç saat hələ bir istirahat eləmək istəyiblər. Bunlar indi çörək yeməlidir. Bunlar otocaq olmayıb da o vaxtı da. Təndir zədə olub, çörək yapıblar təndirə. Bildiyim qədərilə abqora ilə. Hə, abqora ilə bunu batırıb yeyiblər. Sirkə ilə də yeyiblər. Aslında abqora ilə. Nəyə görə abqora ilə? Abqora ilə yeyiblər ki, davlayınlar qalxmasın. Onunla burada xudafisləşib, bura ilə işimizi mürəxxəs eylədik. Onu da deyim ki, bu kənddə elmə, sabada xüsusi diqqət olub. Elə bizim Dostluxanın müəlliməmiz kimi. O ömrünü müəllimlik peşəsinə həsr eləyib. Özü də 50 ildən çoxdur ki, kənddə ingilis dilini tədris edib.
Bəs necə oldu ki, hələ o dövrdə və sizin məhz xarici dilə, ingilis dilinə marağınız oldu? Necə oldu ki, siz ingilis dilini seçdiniz? Hardan yarandı bu sevgi? Bilirsiniz, biz uşaq vaxtından evimizdə xarici dil eşitmişik. Mənim anam, Allah cənim ölənlərinizi rəhmət eləsin. Babalarımız bizim Şanəcəfdə 25 illik təhsildən gələnlər olub. Anam mədrəsədə dərs deyib, gözəl ərəb dilini bilirdi və onların təsiri idi yəqin ki, xarici dillərə maraq və biz hətta uşaq vaxtı quş dili deyilən üç dil danışırdıq. Hecaları bölürdük, alt-üst danışırdıq, gəbələbəl, gəbədəbəy, bibizəbə, gəlfəl, gəlfədək, dəkkə, bir gəlmə söz üç cür deyilirdi bunlar. Bu quş dilidir? Bu özümüz üçün danışırdıq, özümüz bunu elə bir ki, bir qəribə bir dil idi. Dəkkəyə gedək, gəbələbəl, gəl. Gebeydəbək gedək, gəlfəl, gəl, gelfəl, getdik. Sonda Dostluxan müəllimə ilə ingilis dilində də həmsöhbət olduq. I wanna say that you are so beautiful. Wow, you are so kind, you know. I hope that you will come here again and again, because I am sure that you are interested in our school. God willing. Corat kəndinin də belə bir özünə məxsus bir qədim bir adəti var, yazılmayan qanun ki, xanımlar qabaqda, bəylər arxada olub. İndi necə olub, bu ilə bağlı bir maraqlı bir əhvalat da var, elə kənd sakinimiz də bizə danışardı. Buyur. O vaxtı arvadlar qabaqda oturardı, kişilər arxada. Bir rayondan bir nəfər qonaq gəlib, oturub arvadının yanında. Arvadlar hamısı qabaqda olub. Deyim, burada arxadan kişilər qayıdıb ki, ay bacı, dur keçdala da, bura qadınların yeridir. Heç kim baxmıyıb. Axırda bir kişi dönüb baxıb, birdən mənim onlar da. Dönüb bir şey deyil, ay bacı, sənin nənəmə, dur keçdala. Yəni ki, xanımlar qabaqda, kişilər arxada. Bu kənddə həm də tarixi memarlıq abidələri qorunub saxlanılıb. Bizim qəbir üstü daşlarımız, səndüqələrimiz bunlardan qəbirsanlığın ərazisində müxtəlif yerlərdə varımızdır və bunlardan ikisi San Peterburqun Ermitaj Müzeyinə aparılıb, yaşı 1200 ilə ötmüş daşlarımızdır. İkisi də Bakıda, İçəri şəhərdə Daş Qardaşlar adlanan açıq müzeydə əcnəbi turistlərə tariximiz təqdim olunur. Çalışdıq ki, bu səfərdə sizə az da olsa Corat kəndi haqqında məlumat verə bilək. Bunu bacara bildiksə, nə xoş bizə. Bacavız tüstülü, eviviz ruzulu olsun.